Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Bu axşam jurnalistikamızı təhlil edəcəyik. İmkan və iddialarımızı. Dünyada və Azərbaycanda baş verən hadisələr fonunda. Gəlin ondan başlayaq ki, Azərbaycan bugün tarixinin, taleyinin ən qürurlu və ən məsuliyyətli çağlarını yaşamaqdadır. Qalib dövlətimiz cəbhədə qazandığı üstünlükləri daxili və xarici həyatının bütün sahələrinə tətbiq etməklə yenilənir. Öz ərazi bütövlüyünü bərpa eləyəndən sonra yaranmış yeni reallıqlara uyğun olaraq mövcud geosiyasi şəraiti regional xəritəni dəyişir. Azərbaycanın gözlənənlər, Azərbaycanın gözlədikləri miqyas etibarilə dəfələrlə artıb. Ölkə tam yeni keyfiyyət mərhələsinə keçib. Dövlətində, vətəndaşın da qarşısında yeni vəzifələr, yeni standartlar, yeni çağırışlar dayanır. Azərbaycan öz keçmişinə istər uğur, istərsə də uğursuzluq olsun, bütün yaşadıqlarına yenidən baxmalıdır. Baxmaqdadır və baxır. Prezidentin böyük dövlət, böyük bərpa platforması təkcə forma yox, eyni zamanda məzmun novatorluğunu həyatı vacib eləyir. Ola bilsin ki, təkrarçılıq eləyirəm, amma tam anlaşılana dək bunu etməliyik. Milli natamamlıq kompleksimizi ləğv edənə dək. Əvvəlcə, diqqətinizi Ali Şəhadət İnstitutumuz olan 20 yanvar milli müqavimətinə cəlb eləmək istəyirəm. Əgər hər şey yenilənirsə, deməli biz Azərbaycanın ən uca nöqtəsində baxışımızı da yeniləməliyik. Oy, oy. Я это категорически осуждаю, считаю это антигуманным, антидемократичным, противоправным актом, приведшим к тяжелым последствиям. ...31 il əvvəli xatırladıq. Müstəqil dövlətimizə bünövrə tək qazılan şəhid məzarlarını ziyarət etdik. Bu qəbirlər dövlətimizin təməl daşları, baş daşından sinə daşına doğru indirdiyimiz baxış yolları isə dövlət binamızın divarları üstündən indirilən şaqulların meyar yoludur. Həmişə bu hadisələri yanaşma bucaqlarımız fərqli olub. Kimlərsə dinc insanları küçəyə çıxaranlara, tank tırtıları altına atanlara ağır cəza tələb eləyib, kimlərsə onsuz da müstəqillik veriləcəkdi də, niyə bu qədər insanın ölümünə bahis oldular deyə sual verib, kimlərsə azadlıq ağacı qanla suvarılar məntiqi ilə həyatlarını itirmiş insanların tariximizdəki yerini ən uca məqama layiq bilib, kimlərsə. Xülasə, müxtəlif kimsələr ən uca nöqtəmiz olan Çəmbərəkəndə müxtəlif yerlərdən baxıblar. Müstəqil Azərbaycan yalnız indi, ilk dəfə idi ki, öz ərazi bütövlüyünü bərpa etmiş dövlət kimi 31 il əvvələ baxırdı. Axı, hadisələr baş verəndə Azərbaycan müstəqil deyildi. Moskvaya tabi olan 15 Sovet Respublikasından biri idi və Sovet İttifaqı rəhbərliyi əslində öz tabiliyində olan bir ucqar ərazi vahidinə hərbi qüvvə yeritmişdi. Estəri konstitusiyasından baxanda qanun pozuntusu da yox idi. Özünkü olana müdaxilə etmişdilər. Əlbəttə ki, biz elə həmin konstitusiyaya istinad edərək buradakı respublikaların, o cümlədən də Azərbaycanın müəyyən şərtlər daxilində olsa da müstəqil olduğuna inanmışdıq, yaxud inandırılmışdıq. Amma o zamanın həqiqətində Azərbaycan Sovet İttifaqının respublikası idi və 1990-cı ildə bizi qəzəbləndirən əsas səbəblərdən biri öz ordumuzun, öz xalqına silah qaldırması olmuşdu. Полагаю, что если бы в начале возникновения осложнений на Горном Карабахе были бы предприняты необходимые меры прежде всего высшим партийным политическим руководством страны, то не было бы такой эскалации напряженности и тех жертв, которые имели место как с той, так и с другой стороны в течение этих двух лет, и той акции, военной акции, которая была предпринята в ночь с 19 на 20 января 1990 года. Здесь виноваты все. И, безусловно, высшее политическое руководство страны.
Müstəqillik kazanılandan sonra 20 yanvar şəhidlərinə münasibətimiz tam değişti və biz artıq dinc insanları amansızlıqla qətlə yetirən Moskvanın qəddarlığını yox, azadlıq arzusuna görə cəzalandırılmış xalqın fədakarlığını qabartmağa, belə bir mənəvi vəziyyəti təbliğ eləməyə başladıq. Dinc insanlar yox idi küçələrdə o axşam. Biz silahsızlığımızın, dincliyimizin özünü kütləvi silaha çevirməyə bacarmışdıq. Bax, ona görə də yaxın keçmişdə bir qrup şəxsin qəhrəmanlıq, kütləvi cürət mənzərəsi tək qəbul etdiyi 20 yanvar müqavimətini bugün xalqın mütləq əksəriyyəti fədakarlıq, qeyri-bərabər mübarizədə ruh, mənəviyyat qələbəsi tək qiymətləndirir. Azərbaycan xalqı təpədən dırnağa silahlanmış qüvvələrin üzərinə öz dözümü, iradəsi, yumruqlarını düyünləyərək etmişdi. Azərbaycan mübarizəsinin dünyada gedən oxşar proseslərdən əsas fərqi də bu oldu. Biz milli mübarizəmizi qəhrəmanlıq hərəkatı kimi təqdim edərkən, heç şübhəsiz bir silahsız xalqın qəddar, əlində nüvə çamadanı olan sistemə qarşı qalxması faktını 100 silahlı xalqın sadəcə ayağa qalxması faktından yüksək tutaraq təqdim etməliyik. Azərbaycan xalqının azadlıq mübarizəsinin gücü fərqi məhz bundadır. Və Prezident İlham Əliyevin, birinci xanım Mehriban Əliyevanın hər dəfə bu tarixin, bu günü Şəhidlər Xiyabanını ziyarət etməsi ilk növbədə həmin suskun mübarizliyin, silahsız dirənişin gücünə, vətəndaş fədakarlığının müqəddəsliyinə ehtiramdır. Bax, elə bu mövzudan da jurnalistikadan danışacağımız barədə verdiyim sözə qayıdıram. Ənənəvi, klasik jurnalistikadan yox, yeni, ərazi bütövlüyü təmin olunmuş dövlətin 100% formatlı jurnalistikasından danışacaq. Çünki zəfər gününə dəkki jurnalistikamızın 20% çatışmırdı. Deməli, bizim jurnalistikamızın da ərazi bütövlüyü bərpa olunmalıydı. Bərpa olunmalıdır. Necə? Baxın, indicə misal çəkdiyimiz 20 yanvar şəhadəti emosional fakturası ilə daha möhtəşəmdir. Bu hadisə Şəhidlər Xiyabanına gedən yollara qərənfildən payandaz döşəmək, orta məktəblərin ibtidai siniflərində matəm səhərciləri, ali məktəblərdə hüzün axşamları, teatr salonlarında yaz səhnələri təşkil etmək kimi adətlərlə müşahidə olunurdu. Ağla, qərənfil, ağla. Xalqımı, millətimi gülləbaran eylədilər kimi həzin, hüzün kupletlər və s. 20% işğal edilmiş, qaçqını köçkünü milyona çatan Respublikanın ümumi kədəri fonunda 20 yanvara ağlamağımız da anlaşılan idi. Bütövlüyü bərpa edilmiş Respublika isə artıq öz tarixini yenidən yazmalı, yenidən oxumalı, keçmişini obyektiv təftişə məruz qoymalı, nə qədər ki şahidlər, dəlil, sübutlar ortadadır, yaxın tariximizi təcili bərpa etməlidir. Wikipedia yaddan çıxmamalıdır. Burada yazılanların böyük əksəriyyəti ən ciddi tarix hadisə və tarix şəxsiyyətləri düzgün əks etdirmir. Elə 20 yanvar hadisələrinin də mənşəyi, Azərbaycana qoşun yeridilməsinin səbəbləri, ümumiyyətlə xalq hərəkatının bu mərhələsinin baza və törəmə prinsipləri o qədər yanlış təqdim olunub ki, bu məlumatların gələcək nəsillərə böyük ziyanlar verəcəyi şübhəsizdir. Təsəvvür edin ki, bizim hər il milli azadlıq mübarizəmizin şanlı səhifəsi tək xatırladığımız bu hadisələr haqqında Wikipediyada nə yazılır? 1988-ci ildə Azərbaycan Sovet İttifaqının ən konservativ respublikalarından biri idi və siyasi dissidentlər üçün burada yer yox idi. Bəs hanı burada xalqın etiraz aksiyaları, davamlı tətilləri, mitinqləri, gizli dərnəkləri, çənlibeli, varlığı, gizli çap məhsulları və ya bizim şərəf və şan səhifəmiz saydığımız yanvar 1990-cı il haqqında Wikipedia belə yazır. Stat. Sonda 1990-cı ilin yanvarında Bakıda rəsmi Moskva və Azərbaycan xalq cəbhəsi arasında qanlı qarşı durma baş verdi. Nə az, nə çox. Və ya elə bu. Qalan məlumatlar da ciddi səhvlərlə doludur. Deməli, bizim ildə bir neçə dəfə özümüz üçün boğaz yırtmaqlarımız, şeir yazmaqlarımız, mahnı bəstələməklərimiz, debatlarda lider toquşdurmaqlarımız hamısı gedir hara? İşinin dalıcı. Və ya o boyda, o nəhənglikdə bir hadisə qalır, Bakıda rəsmi Moskva və Azərbaycan xalq cəbhəsi arasında qanlı qarşıdurma baş verirdi cümləsinin arxasında. Wikipediya ilə yerdi ki, orada vətəndaş fəallığı əsasdır. Burada dövlətin rəsmən nəsə etməsi yol verilməzdi. Ancaq gizli, oğrunun redaktələr apara bilər dövlət. Amma burada biz könüllü olaraq hər şeyi edə bilərik. Qanun çərçivəsində sərbəst ilk növbədə jurnalistlər, biz edə bilərik. Qısası, bura vətəndaş məsuliyyətinin sosial cavabdehliyin birləşməli olduğu hapdır, strateji qovşaqdır.
İmkan verməməliyik ki, tarixi kimsə təhrif etsin. Yeni jurnalistika, yaxud ərazi bütövlüyü təmin edilmiş ləyaqətli jurnalistika öz peşəsində həm də tarix fəninin öyrədilmə vasitəsi yanaşmalıdır. O anlatmalıdır ki, 20 yanvar kütləvi qəhrəmanlığı idi. Hansısa təşkilatla Sovet ordusunun küçələrdə toqquşması yox. Bu bir xalq müqaviməti idi. Yanvar qara deyildi, qırmızı idi. Bu, böyük bir azadlıq sevər xalqın etiraz hərəkatı idi və təkcə Qarbaçova, Yazıva, Bakatinə yox. Onların yerli nümayəndələrinə, jurnalistikamız xalqın etibarından sui-istifadə edərək özünü gün ağlayan ya da gün gülən pseudo qəhrəmanları da açıb göstərməlidir. Yoxsa mən girmirdim təcil yardım maşınına, arxadan qızlar etələdilər və ardınca da Sanqan filmindən bir ağız hind mahnısı. Yox, belə olmaz. Onları tarixin vitrininə olduqları kimi qoymalıyıq. Xalq hərəkatı zamanı kim millətin küçədə qanını içirdi, kim Yusif Səmədoğlunun evində çay içirdi, kimsə sadəcə içirdi. Göstərilməli, deyilməlidir. Heydər Əliyevin canı bahasına atdığı bəyanat addımı Azərbaycan tarixinin ən uca yerində qalmalıdır. Primakovun Şeyxülislam Hacı Allah Şükür Paşazadiyə hakimiyyəti ələ al təklifini şeyxin rədd cavabının altına araşdırmalıyıq. Bu nəhəng hərəkatın müəlliflik hüququnun kimə məxsus olmasını cəmiyyətə düzgün çatdırmalıyıq. Bu xalq hərəkatıdırsa, deməli xalqın hərəkatıdır. 20 yanvar xalqa məxsusdur. Atda budda kəslərə yox. Bu hələ 20 yanvarın dürüst izahı ilə bağlı olan edəcəklərimizdir. Unutulmamalıdır ki, tarix tarixdə onu yaradanların yox, onu yazanların əl işi olaraq qalır. Etiraf etməliyik. Yeni dövrün, yeni Azərbaycanın bütünlüyünü bərpa etmiş Azərbaycanın jurnalistikası geridə qalır. Qalib dövlətin öz ritmi, öz fəlsəfəsi, öz tələbləri var. Böyük qayda şərəfəsindəyik. Ölkəmizin inkişafı üçün yeni bir dövr başlayır. Bütün bu amillər ola-ola bugün biz azad edilmiş torpaqlara qayıdaraq o torpaqların potensialından istifadə edəcəyik. Bu da çox böyük potensial var. Bərpa olan enerji növləri, qiymətli təbii sərvətləri, qızıl yataqları, mis yataqları, çaylar, su anbarları, münbit torpaq, kənd təsərrüfatı, turizm. Yəni bu bölgələr bir çoxlarının fikrinə görə növbəti inkişafımızın aparıcı qüvvəsinə çevriləcək. Və mən də əlbəttə ki, bu fikri bölüşürəm. Sadəcə olaraq azad edilmiş torpaqlarda hər şey planlı şəkildə aparılmalıdır. Düzgün aparılmalıdır. Azad edilmiş torpaqların idarə edilməsi ilə bağlı məndə fikirlər var. Bu fikirlər yaxın zamanlarda həyata keçiriləcək. Orada müasir və indiki o bölgələrdə mövcud olan vəziyyətə uyğun müasir idarə etmə sistemi qurulmalıdır. Ki, hər şey orada planlı şəkildə təmin edilsin. Şəhər salma, dövlət orqanlarının funksiyaları. Jurnalistikamız bu tempi tutmalıdır. Tək hüceyrəli temalardan dərhal çəkinməli. Hesab beynini Azərbaycan xalqının, dövlətimizin gələcəyinin əsasını təşkil edən prioritetlərin ali riyazi təfəkkürünə dəyişməlidir. Bu yaxınlarda kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun ləğv edilməsi və Medianın İnkişafı Agentliyinin yaradılması təkcə semantik dəyişiklik deyil. Biz artıq anlamalıyıq ki, asan xidmət, dost təfəkkürü bizim də qapımızı, beyin qapağımızı döyməkdədir özünə məxsus şəkildə. Bugün naqis məmurlar, zay idarəçilik məhsulları artıq sıradan çıxarılır. Prezident islahatların 2018-ci il paketində bu proseslərin ardıcıl davam edəcəyini, getdikcə geniş miqyas alacağını elan eləmişdi. Hüquq mühafizə orqanlarının apardığı əməliyyatlar nəticəsində idarə etmə xeyli mamur və ya məmurdan təmizləndi. Dövlət başçısı prosesin davam edəcəyini, Sumqayıt Kimya Sənayi Parkında bir sıra yeni müəssisələrin açılışında çıxış edərkən təkrar elədi. Əfsuslar olsun ki, ölkəmizin müxtəlif yerlərində bəzi xoşa gəlməz hallar məhz nəzərəsizlik ucubatından baş verir. Bəzi yerlərdə torpaqlar zəbt edilir, insanların əlindən alınır, qeyri-ədalətli şəkildə bölünür. Bu cümlədən su resursları qeyri-ədalətli şəkildə bölünür. Bəzilərə su çatır, bəzilərə su çatmır. Bütün bunlar bizə yaraşmır. Biz bu qüsurlardan özümüzü təmizləməliyik və təmizləyirik. Və təmizləmə prosesi gedir
ve gidecek. Herkes bunu bilsin. Hiç kim hesap etmesin ki onun hansısa hususi imtiyazı var yahut da ki kimse özünü dokunulmaz hesap etmesin. Ona göre azat edilmiş torpalarda ki her şey demiyor ola ki dağıtılıp biz ele bir inkişaf modeli kurmalıyız ki ondan sonra onu bütün başka torpalara da biz transfer edebilir ve o kusurlar ki bu hala var onlar da aradan geçsin ve ülkemizin uğurlu inkişafı temin edilsin. Prezident Azerbaycan'ın bir devlet olarak ciddi format değişikliğine uğradığını, yani muasir standartlara uygunlaştırıldığını dese de mahiyet eyniyle kalır. Müstəqilliyin möhkəmləndirilməsi. Müstəqillik kursu həm polad kimi möhkəm, həm də şüşə kimi incədir. Şüşə istehsalı ilk baxışda adi texnoloji prosesdir. Amma hədəf burada da dövlət müstəqilliyidir. Şuşa ilə olduğu kimi. Bu məsələnin təməlini mən özüm şəxsən qoymuşam. 2017-ci ildə qəşadam ki, artıq bu layihə, böyük layihə, 100 milyon avro dəyərində bir layihə həyata keçdi. Və bizi deməli, vərəqə şüşələrinin idxalından azad edəcək. O nə deməkdir? Valyuta qalacaq ölkəmizdə, yerli istehsal canlanacaq, iş yerləri yaradılacaq və iqtisadiyyatımızın şahələndirilməsi təmin ediləcək. Biz hətta dünya bazarlarında neftin qiyməti aşağı səviyyədə olan bir dövrdə də öz dayanıqlığımızı qoruya bilmişik. Və mən bu yaxınlarda elin yekunları ilə bağlı keçirdiyim müşavirədə qeyd etdim ki, bizim valyuta ehtiyatlarımız hətta azalmayıb, az da olsa artıq. Nəyə görə? Çünki qeyri-neft sektoru uğurla inkişaf edir. Bütün bunlar müasir günün reallığıdır və mən də məhz belə səbəblərə görə deyirəm ki, milli medianın hazırlıq səviyyəsi təkanla artımız, çıraiş tələb edir. Biz heç bir hadisəni gözdən qıraqda saxlamamalıyıq. Proseslər sürətlə gedir. Mediamızın yeri işləmpi isə geri qalır. Böyük bir hissəmiz sosial medianın təsiri altında yalnız bəsit məlumatçılıq fəaliyyəti ilə məşğuluq. Qalib Azərbaycanın qarşısında dayanan yeni çağırışlara nəinki adekvat deyilik, hətta bəzən elə görünür ki, heç adekvat olmaq istəmirik də. Vətən müharibəsi dövründə Azərbaycanın informasiya savaşını udmasından ağız dolusu danışırıq. Amma gəlin görək, kim udub bu savaşı və hansı haqla bu qələbəni bizim əvəzimizdən qazanan dövlət başçısının əməyini mənimsəyirik. Özümüzdən bir soruşaq bəlkə, bizim hansı materialımız Biləcərdən oyana gedib çıxmağı bacarmışdı? Nə ilə məşğul olurduq biz adlı sanlı jurnalistə və ya bu saat nə ilə məşğul oluruq? Elə televiziya kanallarımıza da aiddir bu sual. Həmkarlıqda söhbət edirik. Ayağım filan yerə birinci dəydi, baxın uyda, oymama, necə müthiş oppanıram deyə emosiya vulkan çıxıb püskürmək və ya köpücük üfürməkdən uzağa gedə bildikmi? Yox. Sosial şəbəkələrdə, sosial mediada qeybət səviyyəsində, şəxsi intriqaların mərkəzində nə qədər hülqum şunaslıq eləmək olar? Prezidentin işdən kənarlaşdırdığı, fəaliyyətləri hüquq mühafizə orqanları tərəfindən araşdırılan şəxslərin ardınca nə qədər züyləmək, düyləmək olar? Axı bu hərəkətin bir adı da istintaqa təsir göstərməkdir. Axı nə qədər onun bunun ardınca söz çeynəyib tüpürmək olar? Tutaq ki, prezident dövləti ən uca nöqtədən görərək əvvəl Füzuli rayonunda hava limanının təməlini qoyur, ardınca da Sumqayıtda Şuşa zavodunun açılışını eləyir və bunu da investisiya fəaliyyətinin təşviqi üzrə əlavə tədbirlər planının tərkib hissəsi olaraq yaratdığı sənaye parklarının içi tərkib olaraq eləyir. Daha sonra isə başqa bir sənəd imzalayır. Yenə də dövləti ən yuxarı nöqtədən baxaraq, Azərbaycanın bütün fiziki coğrafi xəritəsini tam görərək Dövlət Neft Şirkətinin Müşahidə Şurasının tərkib hissəsinin təsdiq edilməsi haqqında sərəncam verir. İndi məsələn, biz üç belə faktı təhlil etmək, aparılan hangi islahatların növbəti mərhələlərinin şərhini, proqnozunu vermək əvəzinə, dövlətin yeni, regional, dünyəvi formata hazırlandığını cəmiyyətə çatdırmaq əvəzinə inirik, sadəcə çayxana söhbət edirik. Burada söhbət Azərbaycanın dövlət olaraq yeni beynəlxalq iqtisadiyyat dilinə tərcüm edilməsindən gedirdi. Dəyərli həmkarlarım, kimisə işdən çıxarıb, işə salmırlar. Kimi işdən götürürlər? Səni. Məni və səni. Əslində isə söhbət nədən gedir? Gəlin xatırlayaq. Prezident Əliyevin ötən il Davos İqtisadi Forumunun rəsmi saytında Azərbaycanın vahid və dayanıqlı dünyada rolu sərlövhəli məqaləsi dərc olunmuşdu. Məqalənin Trans-Adriatik Boru Kəməri bölümündə yazılırdı. 2014-cü ildən başlayaraq dünya bazarlarında neftin qiymətinin kəskin aşağı düşməsi, ölkəmizdə iqtisadiyyatın şaxələndirilməsi və qeyri-neft sektorunun inkişafı istiqamətində aparılan islahatları daha da sürətləndirib. 2016-cı ildə
milli iqtisadiyyat və iqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritələri qəbul edilib, struktur və kadr islahatları həyata keçirilib. Ölkədə biznes mühitinin yaxşılaşması üçün ciddi addımlar atılıb. Azərbaycanın Dünya İqtisadi Forumu ilə əməkdaşlığının davamı kimi 2019-cu ildə Azərbaycan ilə Dünya İqtisadi Forumunun 4-cü Sənaye İnqilabı Mərkəzi arasında əməkdaşlıq razılaşması imzalanıb. Bu razılaşma dünyada baş verən müsbət trendlərin və qabaqcıl təcrübənin Azərbaycanın sosial-iqtisadi həyatına transformasiyasına imkan yaradacaq. Deməli, Sumqayıtda sənaye parkın inkişafı da, SOKAR'ın mahiyyətcə yenilənməsi də eyni islahatlar kursunun paragraflarıdır. Hər belə addımla qarşıda duran çağırışlar qeyd olunur. Beynəlxalq öhdəliklərə sadiq qalmaqla bu məqsədlərə çatmaq üçün yeni idarə etmənin zəruriliyi göstərilir. Biraz əvvəl Davos Forumunun rəsmi saytında isnad etdiyim reallıqları da unutmayaq. Hər şey ona görə edilir ki, dünyada neftə və qaza, ənənəvi enerjiyə olan münasibət yeni planetar şəraitin tələbləri fonunda sürətlə dəyişir. Azərbaycan Prezidenti isə trendlərə uyğun olaraq çevik adımlar atır. Hər şey bu qədər sadə. Təhlilçi olaraq biz alt sətirləri oxumalıyıq ilk növbədə və ya indi sizə Azərbaycanın cəbhədə qələbəsini şərh edən bir nəfərin Rusiya politoloqu Ruslan Qurbanovun çıxışından bir parçanı təqdim eləyəcəm. Yəqin sosial şəbəkədə sizin də qarşınıza çıxıb. O ekspert bizdən fərqli olaraq niyə Xankəndi, niyə Laçın dəhlizi, niyə və s. və ilaxır fason suallar verib tüm çıxlamaq səviyyəsində çənə güləşdirmir. Adam müstəqil ekspertdir, peşəkar və yığcam. Amma bu çıxışdan əvvəl çox xahiş edirəm, xatırlamağa çalışın. Öz aləmində tariximizin ən qalib prezidentini açıq müdafiə etmək mənim şəxsi mövqeyimə xələl gətirər deyən analitik həmkarlar. Son dəfə belə özünə inamlı, əsaslı şərhi nə vaxt vermişsiniz? Beləliklə, Ruslan Qurbanovu dinləyək. Təkrar eləyirəm. O, Azərbaycanın Ermənistan üzərində qələbəsinin səbəblərini açıqlayır. Azərbaycandan deyil, Azərbaycanlı deyil, lobistimiz deyil, sadəcə fakt və proqnozlarla işləyən təhlilçidir. Amma peşəkar təhlilçi. Мы видим, как за 44 дня может быть создана абсолютно новая геополитическая реальность. Пока Байден с Трампом там делят Белый дом, да? Пока Европа сражается с ковидом, закрывает границы, за 44 дня в Закавказье создается новая реальность. Кем? Байрактарами, горным спецназом, который брал Шушу, и президентом Алиевым, который на трех языках разным аудиториям давал более четкую политическую повестку и играл на опережение, чем вся вот эта армянская медиа-империя. То есть он говорил на азербайджанском со своим населением, на русском с населением России, с элитами России, на английском языке он говорил с элитами европейскими и американскими. Вот когда у вас есть ресурсы разного уровня, но они у вас самые лучшие в регионе, Байрактары на тот момент и на сегодняшний момент лучшие в регионе и даже на мировом уровне, горный спецназ, который брал Шушу, он самый сильный в регионе. И, наконец, президент Алиев, как политик, как дипломат, он показал себя самой сильной политической фигурой за Кавказе. Ну и плюс, конечно, бюджеты, нефтяные бюджеты Баку. Соединение ключевых факторов, оно дает победу. Бәс біз не енерик? Böyük bir qrupumuz hələ ki, Bayılda jurnalistlərin binasında özünə mənzil, başqa bir qrup isə elə həmin Bayıl havasında özgəsinə türmə axtarır. İki lövhə arasında qalmışıq. Jurnalistikamız müsahibə, ekskluziv arxasınca düşmür. Dövlətdən order arzuluyuruq. Ya özümüzə mənzil, ya da başqasına həbs üçün. Həm informasiya, həm də təhlil jurnalistikası baxımından sürətlə deqradasiya uğramaqdayıq. Özü də bu əhval-ruhiyyə təkcə bizə, yəni Azərbaycanın media camiəsinə aid deyil. Vətən müharibəsi zamanı Azərbaycanın xaricə özünü 60'larının, jurnalistlərinin davranışlarını xatırlayaq. Ermənilər nəyi də bacarmasalar, heç olmasa Azərbaycana qarşı hardasa bir tweet atıb münasibət göstərirdilər. Hanı qara güruhun dırnaq arası professoru Cəmil Həsənli? Axı Amerikada ən azı bir briefingədə heç olmasa bir-iki şəhər TV-sinə nəsə danışmağa cəhd göstərə bilərdi. Sevinci Osman qızı nə əcəb CNN-dən, MNN-dən birinə kiçik bir reportaj belə hazırlamadı. Yaxud Qənimət Zahid düz ortasında oturduğu Avropanın mediasında Azərbaycanın reallığını niyə çatdırmırdı? Heç olmasa Məhəmməd Əmin Rəsulzadənin mühacirət həyatından öyrənib özlərinin miskin ruhlarına müncər edərdilər. Bu o zamanlar idi ki,
Azərbaycan prezidenti tək başına 40-a yaxın media, özü də nəhəng media subyekti ilə döyüşürdü. Ruslan Qurbanov demişkən, 3 dildə yeni zamanı içindik və qarşıda yeni tələblər var. Dağlıq Qarabağ problemi ərazi bütövlüyü problemi kimi həll edilib. Bunu Ali Başkomandan başda olmaqla xalqın dəstəyi ilə döyüşçülərimiz edib. İndi isə Dağlıq Qarabağ problemini biz əhali bütövlüyü zəminində həll etməliyik. Prezident hər dəfə yeni ictimai tablolar açır, yeni çertyojlar, yeni horizontlar təklif edir. Vətən müharibəsi göstərdi ki, biz səviyyənin bayraqdar dron qatından çox aşağıdayıq. Bir yaşlı həmkar kimi ipucu verirəm. Azərbaycan üzərinə gələn, onun şəriksiz, qeyd-şərtsiz qələbəsini şübhə altına almağa çalışan qara güruh ideoloqlarının, ruporların üzərinə dəqiq tutarlı faktlarla silahlanaraq getmək. İnanın ki, internet kanallarının keçmiş və ya indiki dövlət məmurlarını hədəfə alan paxıllıq dolu, üfunət dolu, şəxsi qisasçılıq ruhlu, məişət intonasiyasına ləbələb kompleksli çıxışlarının mediaya, dövlətə faydası yoxdur. Tamaşaçıya, dövlətə, sizin, bizim, Osman Qızı Turan TV azad söz kimi, xüsusilə müharibədən sonra bütün düşmənçilikləri ilə ortada olan bu və başqa ruporlarla mübarizəmiz daha səmərəli olardı. Keçmiş, keçməmiş məmur tənqidinə girişmək bugün ən asanıdır. İlla da şantajvari, reket sayağı. Yaxşı olar ki, məsələn, soruşasız, niyə Mir Mahmud Fəttayev tutaq ki, Füzulidə məscidlərdən birinə könüllü olaraq molla, Arif Hacı isə məsələn, Hadrutda öz xaişi ilə kitabxanaçı düzəlmir. Axı, işğaldan azad edilmiş ərazilərimizə qayıtmaq da əsas vəzifəmiz. Niyə Kəlbəcər işğaldan azad ediləndən sonra Əli Kərimli və güruhu heç olmasa oralara gedib 93-cü ildə qoyub qaçdıqları yerləri öpməyə tələsmir. Axı, Elçi bəy mənim uzatdığı mikrofona, mənim sualıma cavab verərkən Kəlbəcərin işğalına görə Azərbaycan xalqından üzr istəmişdi. Niyə ardıcıları istəmirlər böyük bəyin ruhu şad olsun? Dağlıq Qarabağda gedən siyasi prosesləri dərindən təhlil etmək onların 90-larda ilişib qalmış mexaniki təfəkkürü üçün deyil. Heç olmasa belə daha faydalı olardılar. Humanitar müstəvidə, insani müstəvidə. Jurnalistikamızın ən böyük problemlərindən biri cəmiyyətin təklif etdiyi qiqant mövzuları dərk etməmək, həzm edə bilməməkdən irəli gəlir. Bu həftə Azərbaycan və Türkmenistan arasında böyük tarixi dəyərə malik sənəd imzalandı. Bəzi ekspertlər hətta hesab edirlər ki, bu sənəd Dağlıq Qarabağ probleminin həllindən sonra əhəmiyyətinə görə ikinci yeri tutur. Jurnalistikamız bu mövzuda çox darıxır. Baxmayaraq ki, bu sənəd təkcə Azərbaycan və Türkmenistan arasında yox, ümumiyyətlə Avropa enerji məkanında çəki dərəcələrini əhəmiyyətli dərəcədə dəyişə biləcək. Söhbət Xəzər dənizində keçmiş kəpəz, keçmiş sərdar və ya indiki dostluq yatağının karbohidrogen resurslarının birgə kəşfiyyatı, işlənməsi və mənimsənilməsi haqqında anlaşma memorandumunun imzalamasından gedir. Bu sənədin imza yolu çox mürəkkəb oldu. Təbii ki, mən istifadə olunan mürəkkəb məhlulu nəzərdə tutmuram. Amma bir il əvvəl ən nikbin ekspertlərin zorla inandığı ideya həyata keçdi. Kəpəz də, Sərdar da dostluğu seçdilər. 2020-ci ilin mart ayında mənim Bakıya rəsmi səfərim zamanı sizinlə birlikdə Xəzər dənizində energetika sahəsində ikitərəfli əməkdaşlıq imkanlarını ətraflı müzakirə və təhlil etdik. Nəticədə Xəzərdə iri karbohidrogen resursları yataqlarından birində birgə iş barədə razılaşma əldə edildi. Həm də vurğulandı ki, həmin fəaliyyətin əsas prinsipləri həmrəylik, qarşılıqlı hörmət və dəstək olacaq. Buna görə də həmin yatağı dostluq adlandırmaq barədə bizim ümumi qərarımız dərin rəmzi məna daşıyır. Şübhə yoxdur ki, yuxarıda qeyd etdiyimiz razılaşmalar, qəbul olunmuş qərarlar bizim münasibətlərimizin, dövlətlərimizin tarixinə həqiqi mehriban qonşuluğun, məsuliyyətin və uzaqgörənliyin, hüquq bərabərliyinin və bir-birinin mənafelərini nəzərə almağın parlaq nümunəsi kimi daxil olacaq. Onlar əlbəttə Türkmenistan və Azərbaycan xalqları, həmçinin bizim dövlətlərimiz arasında dostluğu və qardaşlığı daha da möhkəmlədəcək. Azərbaycan prezidentinin çıxışını da dinləsək, ortaya mükəmməl, bitkin nəticəli işbirliyi çıxır. Son illərdə ölkələrimiz arasında münasibətlər çox müsbət dinamikaya malikdir. Ali səviyyədə qarşılıqlı səfərlərimizin xronologiyasına nəzər salmaq kifayətdir. Son 3 ildə Türkmenistan və Azərbaycan prezidentlərinin 5 qarşılıqlı səfəri olub. Bu səfərlər çərçivəsində 50-dən çox sənəd imzalanıb. Müqayisə üçün deyim ki, bizim qarşılıqlı münasibətlərimizin bütün tarixi ərzində 100-dən çox sənəd imzalanıb, onların yarısı son 3 ildə imzalanıb. Ən sevindirici hal ondan ibarətdir ki, bütün bu sənədlər o cümlədən
enerji sahəsində əməkdaşlığa dair əldə etdiyimiz razılaşmalar yerinə yetirilir. Bugünkü imzalama Xəzərin karbohidrogen resurslarının mənimsənilməsində yeni səhifə açır. Bu layihə ölkələrimizin, habelə qonşularımızın enerji təhlükəsizliyinin möhkəmlənməsinə şərait yaradacaq. Bu layihə ixrac üçün böyük imkanlar açır. Ona görə də xalqlarımızın rifahının yüksəlməsinə şərait yaradacaq. Berdiməhəmmədovun nitqində Azərbaycana Prezident İlham Əliyevə bir neçə yerdə təşəkkür xitabı eşitdik. Biz onları sizə təqdim edəcəyik. Görəcəksiniz ki, memorandumun imzalanması hansı diplomatik stansiyalardan keçib. Türkmenistan onun beynəlxalq təşəbbüslərinin daim dəstəklənməsinə və Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının qətnamələrinin Türkmenistan tərəfindən irəli sürülmüş bir sıra layihələrinin həmmüəllifi kimi Azərbaycana təşəkkürünü bildirir. Öz növbəmdə mən də Türkmenistanın Azərbaycanın beynəlxalq qurumlarda irəli sürdüyü təşəbbüsləri və təklifləri dəstəkləməyə hazır olduğunu təsdiq edirəm. Bu kontekstdə Azərbaycan Respublikasının qoşulmama hərəkatında parlaq sədrliyini qeyd etmək istərdim. Bu Azərbaycanın və onun rəhbərliyinin yüksək nüfuzunu təsdiq etdi. 2019-cu ilin oktyabr ayında qoşulmama hərəkatının uğurla keçirilmiş zirvə görüşünün gedişində Türkmenistan ədalətli və şəffaf prinsiplərə enerji mənbələrindən, onların çatdırılması vasitələrindən bərabər hüquqlu istifadəyə, həm istehsalçıların, həm də enerji resurslarını nəql edənlərin və istehlakçıların maraqlarının nəzərə alınmasına və tanınmasına əsaslanan qlobal enerji təhlükəsizliyi sisteminin formalaşmasında qoşulmayan dövlətlərin fəal iştirakının tərəfdarı kimi çıxış edib. Bir mötəbər tədbiri də mən xatırlatmaq istəyirəm. 2018-ci ilin avqustunda Aktauda Xəzərin hüquqi statusunun müəyyən edilməsinə əsr olunan Xəzər sammitini. Toplantını birbaşa efirdə yayımlamışdıq. Qazaxıstan Prezidenti Nursultan Nazarbayevin obrazlı şəkildə Xəzər Konstitusiyası adlandırdığı yekun sənədin imzalanacağı son ana dək inandırıcı görünmürdü. İlham Əliyevin nitqi isə unudulmayacaq çıxışlardandır. Ona görə ki, spesifik mövzuya, əlahidə götürülmüş Xəzərə həsr olunmuş bu sammitdə də Əliyev Qarabağdan ərazi bütövlüyümüzün mütləq bərpa olunma zərurətindən danışmışdı. Nagorno Karabakh i raspoloženy vokrug nego 7 drugih okupirovanih rayonov yavlyayutsya istorichesky iskonnoy azerbayjanskoy zemloy i armyano-azerbayjanskiy nagorno-karabakhskiy konflikt dolzhen nayti svoye reshenie v ramkakh territorialnoy tselostnosti Azerbayjana, priznanny vsemi stranami mira. В заключение хотел бы выразить уверенность в том, что решения, принятые на саммите, будут способствовать дальнейшему развитию сотрудничества между прикаспийскими странами, укреплению безопасности и стабильности в Каспийском регионе. Азербайджан президентінің чықшында сіз яғын бір мәғама құсы дегет етірмәлісіз вә бәлке де етірмесіз. Бұ да Азербайджанның әразі бітөйінің позылмасынан нарахатлығыны бүттін мөтәбәр тәдбірлерді ифаде елен президентің бұ дәфәдә Dağlıq Qarabağ münaqişəsini, onun fəsadlarını xatırlatması oldu. Bir faktı da xatırlayıram. 1994-cü il sentyabrın 20-sində Heydər Əliyevin rəhbərliyi altında Bakıda əsri müqaviləsi imzalanmışdı. İki həftə sonra hakimiyyət çevrilişinə cəhd edilmişdi. Oktyabr hadisələri nəzərdə tuturam. 2018-ci il avqustunda isə Aktauda Xəzərin hüquqi statusu müəyyən edilmişdi. Bundan bir ay əvvəl Gəncədə dövlət qurumuna hücum edilmiş. Eyni vaxtda Mingəçevirdə Azərbaycan İstilik Elektrik Stansiyasında baş verən fövqəladə hadisə nəticəsində ölkə şübhəli bir zülmətə qərq edilmişdi. Paralellər təhlükəlidir, bunu bilirəm, amma müqayisəsiz də alınmır. Məsələn, mənə elə gəlir ki, tarixdə belə provokasiyalar hansısa həlledici hadisələr ərəfəsində törədilir. Elə ötən il Ermənistanın silahlı təxribatları əl atmasına da mən Azərbaycan qazının Avropaya yola salınması ərəfəsində əngəl olmaq istəyirik yanaşıram. Baxın, artıq Türkmenistanla da dostluqla birləşdik. Yəni, Azərbaycan və Türkmenistan arasında imzalanan anlaşma memorandumu qələbədən sonraya təsadüf edən sənəd kimi, həm də başqa səbəblərdən maraq doğurur. Belə də demək istəyirsən ki, Qarabağda qələbə olmasaydı, dostluq memorandumu da olmazdı. Daha bir kiçik haşiyə. Azərbaycanın öz ərazi bütövlüyünü bərpa edəndən sonra əldə etdiyi başqa bir üstünlük ona olan etimadın xüsusi sürətlə və geniş miqyasda artmasıdır. Belə sənədin imzalanması qlobal etibarın davamlı olacağına açıq işarədir və Türkmenistanın qazı həm də Azərbaycanın qazı kimi ola biləcək. Yataqların qaz ehtiyatlarının da məsələyə dəxli var. Sərdar və Kəpəz dostluqla daha bərəkətli oldular.
Beləliklə, bugün biz sadəcə Xəzərdə bir yataq haqqında memorandum imzalamırıq. Bugün biz münasibətlərimizin gələcək uğurlu inkişafında çox mühüm addım atırıq. Hörmətli Qurbanqulu Məlikquliyeviç, sizi təbrik etmək, qardaş türkmən xalqına bir daha ən xoş arzularımı bildirmək, sizə möhkəm cansağlığı, təşəbbüslərinizdə uğurlar arzu etmək istərdim. Abadlıq, şəhər salma sayəsində çox böyük səylərinizdə qeyd etmək istərdim. Mən bilirəm ki, siz həm Aşqabadda, həm də digər şəhərlərdə şəhər salma layihələri şəxsən rəhbərliyə edirsiniz. Buna görə də sizin dostlarınız, qardaşlarınız kimi Aşqabada gələndə biz ürəkdən sevinirik ki, müasir, gözəl, sakinlər üçün rahat şəhər yaradılıb. Bu, sizin ölkənin inkişafına yönəlmiş çoxillik səylərinizin və öz xalqınıza bağlılığınızın, ona sədaqətinizin nəticəsidir. Sonda bizim birliyimizi bir növ təsdiqləyərək, Türkmənistanda da aydın başa düşüləcək sözləri demək istəyirəm. Yaşasın Azərbaycan-Türkmənistan dostluğu. Хочу сказать слова, которые будут поняты и в Туркменистане, и в Азербайджане. Яшасын Азербайджан-Туркменистан дослугу. За ваше выступление. Гардаш Хоштавол Фан Торжели. Слава, слава. Mən burada dayanmaq və Qara Güruhun liderlərinin 90-cı illərdə, elə indinin özündə də Türkmənistana münasibətdə nümayiş etdirdiyi yanaşma tərzini sadəcə xatırlamağınızı istəyirəm. Detallara varmadan, Türkmənistanı onlar necə təqdim edirdilər o zaman? Yəni, Çinə bayraq tutmaq istəyəndə. Yadınıza düşür, elə indi də Cəmil Həsənli kimlər dəstəsi, Osman Qızılar, Kərimlər fəsiləsi Türkmənistanı pis nümunə kimi çəkməkdən uzağa getmir. Budur dövlət təfəkkürünün uzaq olmaq. Budur nohur, hövzə səviyyəsində siyasətçilik. Və mən deyəndə ki, jurnalistikamız geridə qalır. Həm də belə tarixi məqamları işıqlandırmağa çatmayan cəsarəti məhkum edirəm. Bugün Azərbaycan prezidentinin qələbəsini, Ali Başkomandanın misilsiz uğurunu, Azərbaycan döyüşçüsünün fədakarlığını qəsdən məğlubiyyət kimi qavrayan və qəsdən belə qavradan hələ də 20% əskilərin Şuşanın işğalı rəfəsində o zaman nə ilə məşğul olduqlarını şəxsən mən yaxşı xatırlayıram. Təsəvvür eləyin, 1992-ci il, may ayının 5-i, 3 gün sonra Şuşa işğal ediləcək. AXC-də bunu çox yaxşı bilirlər. Çünki Kərimli və Qüruhunun tez-tez istinad etdiyi Şuşa könüllü özünü müdafiə batalyonunun komandiri AXC-nin üzvü Ramiz Qəmbərov Şuşanın taqətdən düşməsi barədə Bakıya öz rəhbərliyinə hər gün məlumat verirdi. Şəhid olana dək də bunu etdi. 1992-ci il, aprel ayının sonlarına dək. Bəs cəbhəni inirdi? Təkrar edirəm. May ayının 5-idir. Şuşanın işğal edilməsinə 3 gün qalır. Ya da 2 gündən 1-2 saat artıq. Bu ərəfədə, may ayının 5-də Azərbaycan Xalq Cəbhəsi Ali Məclis Sədrinin müavini Əli Kərimov və AXC-nin Svoboda qəzetinin redaktoru Hikmət Acizadə Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Carter'ə müraciət ünvanlayır. James Carter cənablarına. Plains, Georgia, Amerika Birləşmiş Ştatları. Möhtərəm cənab prezident, biz Amerika Birləşmiş Ştatları və yeni müstəqillik qazanmış Azərbaycanın demokratik qüvvələr arasında əlaqə yaratmaq üçün Houston, Bakı İctimai Təşkilatının dəvəti ilə aprelin 22-sindən 28-nə kimi Amerika Birləşmiş Ştatlarında dost səfərində olan Azərbaycan Xalq Cəbhəsinin səlahiyyəti nümayəndələri bilavasitə sizə aşağıdakı xahişlə müraciət edirik. Yəqin düşünürsünüz ki, Əli Kərimov və imzadaşları Amerika Birləşmiş Ştatlarının nüfuzlu dövlət xadimindən Şuşanın qorunması, Azərbaycana məruz qaldığı ədalətsizliklə bağlı kömək istəyir. Mən də əvvəl elə düşünürdüm. Amma yox. Yanılırıq. Qarabağın Şuşanın adı bir sətirdə belə yoxdur. Şuşanın işğalına 2 ya 3 gün qalır. Əli Kərimovgil yazır Carterə. Sizin nəzərinizə çatdırmaq istərdik ki, keçmiş SSR-in hər yerində olduğu kimi Azərbaycanda da demokratik qüvvələr 70-ci illərdə dünyada yeni demokratik dalğanın yaranmasında və 80-ci illərdə onun geniş yayılmasında sizin müstəsna əməyinizi yüksək qiymətləndirir. Məhz bu dalğa son nəticədə bizim azadlığımıza gətirib çıxardı. Məhz buna görə də biz sizə müraciət edirik, cənab prezident. Biz AXC-nin verdiyi səlahiyyətlə
1992 il iyun ayının 7-sində keçiriləcək prezident seçkilərini müşahidə etmək üçün sizi Azərbaycan Respublikasına dəvət edirik. Sizin nüfuzunuz və seçkilərdə iştirakınız, baxın ha, təkrar edirəm, artıq müşahidəçi yox, sizin seçkilərdə iştirakınız Azərbaycanda prezident seçkilərinin düzgün keçirilməsinə zəmanət vermiş olardı. Səmimi hörmət və xoş arzularla Əli Kərimov, AXC Ali Məclis sədrinin müavini, Hikmət Hacızadə, Svoboda qəzetinin redaktoru. Hə, hörmətli tamaşaçılarımız, Şuşanın işğal edilməsinə 2 gündən 1-2 saat artıq vaxt qalır. AXC isə Carterə bizi prezident et deyə müraciət edir, gözləyir, sona qədər də gözləyəcək. Məsələn, 1992-ci il iyun ayının 3-də Azadlıq qəzeti yazacaqdı. Amerika Birləşmiş Ştatlarının ex-prezidenti Carterin rəhbərlik etdiyi müşahidəçilər qrupu bu günlərdə şəhərimizə gələcək. Və bu gün Şuşanın girəcəyində İlham Əliyevin abidəsi qoyulsun, Hadrut'a İlhamlı adı verilsin deyə səmimi diləklərini öz rəhbərlərinə ünvanlayan şəxsləri, sosial şəbəkələrdə linç edənlərin, Amerika Birləşmiş Ştatlarının başqa bir dövlətin keçmiş rəhbərinə az qala hakimiyyətə gətirdə bizi nə olar, ayaqlarımızın altında ölüm deyə necə dil tökdüklərinin şahidi olmaq ikrah doğrucudur. Hörmətli həmkarlar, biz cəmiyyətimizə bu məlumatları, belə məlumatları çatdırmalıyıq. Biz məmuru işə qoyan, işdən götürən qurumun kadrlar şöbəsi olmamalıyıq. Amerika Birləşmiş Ştatlarının köhnə prezidentindən yeni prezidentə Joe Biden'ə keçək. Bir kifayət qədər qoca adamın yerinə ifrat bir qoca xadimi gətirməklə Amerika yəqin ki, uzun ömürlüyün piyarını aparmır. Dünyada gedən olduqca mürəkkəb siyasi proseslərin dərk olunmasına, ölçülü qərarların qəbul edilməsinə dəliqanlar yox, müdriklər, qoskocamanlar lazımdır. Həm də Biden təmsil etdiyi partiyanın hələ ki ən hazırlıqlısıdırsa, deməli demokratlar 78 yaşlı rəhbərdən hələ ki daha ümid vericisini tapa ya da hazırlaya bilməyiblər. Biz isə baxmalı, müşahidə etməliyik. Görək nə olur, necə olur, Biden Azərbaycanla necə rəftar eləyəcək, onun Qafqaz siyasəti necə qurulacaq? Azərbaycan müstəqillik tarixində ilk dəfədir ki, öz sərhədlərinə tam hakimdir. Hərbi qüdrət tətbiq edərək, öz ərazi bütövlüyünü bərpa etməklə Cənubi Qafqazın ən güclü dövlətinə çevrilib. Biden Xəzər hövzəsində regiondan, dünyadan ötürü faydalı olmaq istəyirsə, Azərbaycanla siyasətini qarşılıqlı faydalıq əsasında qurmalıdır. Ağ Ev öz mərkəzi Asiya siyasətində Azərbaycan rolunu həm də Gürcüstanın müstəqilliyinin güclənməsi konteksti baxımından yanaşmalıdır. Prezidentin and içmə mərasimindəki çıxışında bir yer xüsusi müşahidəyə və Bidenin fəaliyyəti boyu ardıcıl izləməyə layiqdir. Biden belə dedi. Amerika taleyinə düşən sınaqlardan şərəflə çıxaraq daha güclü oldu və öz xarici alyanslarını bərpa edəcək. Amerika Birləşmiş Ştatları beynəlxalq aləmi arxasınca aparmaq üçün nümunə olacaq və dünya quruculuğunda etibarlı tərəfdaş olacaq. Bu sözlərin müəllifinin 78 yaşı var. O özündə tarix, ümid və yenilənməni birləşdirəcəyinə söz verir. Baxaq, hələ ki Joe Bidenin üstündə tarix var. Qalanını izləyəcəyik. Belə-belə işlər var, hörmətli həmkarlarım. Amerikada prezident seçkiləri oldu. Biden and içdi. Rusiyanı Navalny ilə zəhərləmək istəyən qüvvələr var. Diqqətli olmağımız lazımdır. Sosial şəbəkələr həm də sosial məsuliyyət deməkdir. Ağzımıza gələni yazırıq. Bunu tərcüm edib, ünvanına böyük-böyük, cəh-cəh vurduğumuz dövlətlərə göndərən qurumlar da var axı. O qurumlar, Azərbaycanla bağlı siyasətlərini qurarkən şərh verən, status yazan müəllifin hansı beyin sahibi olub-olmadığını araşdırmır. Sadəcə, qərar qəbul edərkən bəhrələnir. Sosial şəbəkələr, alkoqoliklərin baş ağırlarını kürü kimi tökdüyü çay başı deyil. Düşük, diringi rəylər toplusu cəmiyyəti yönləndirməsin deyə, zəif, aşağı səviyyəli mətbuat, media idarə ediciliyini şantaj altına almasın deyə, jurnalistikamız yeni standartlara keçməlidir. Proqnozlaşdırmaq qabiliyyətimizi bərpa etməliyik. Print mətbuatımızı məhz bu format üçün hazırlamalıyıq. Ekskluziv təhlillər üçün. Yalnız print mətbuatında dərc edilmək üçün. Televiziya təhlillərində daha çox gələcəyi hesablamalıyıq. Gələcəyə hesablanmalıyıq. Gəlin özümüzü sinoptiklərlə müqayisə eləyək. Onlar təbiət proseslərini müşahidə edirlər. Buruların hərəkətlərini, müxtəlif zamanlarda eyni fəsillərdə baş verənləri, yağışın, qarın həcmini, küləyin sürətini və onlarla, bəlkə də yüzlərlə təbiət komponentini təhlil eləyərək
xəbər verirlər ki, yağış yağacaq, gün çıxacaq, külək əsəcək, dolu düşəcək və s. Bax, biz də eyni işi görməliyik. Amma biz ya müşahidə aparmırıq, ya da çox pis, yanlış aparırıq o müşahidəni. Ona görə də topladığımız məlumatlar əsasında gəldiyimiz qənaətlər özünü doğrultmur. Əksər hallarda proqnoz vermirik. Nadir hallarda isə verdiyimiz proqnozlar özünü doğrultmur. Yəni, yağış vəd edirik, gün çıxır. Qar təyin edirik, külək başlayır. Dolu gözləyirik, boş çıxır. Bax belə. Ona görə də hamımızı ciddi işlə, əsl jurnalist ilə məşğul olmağa, bu adın qürurunu, şərəfini, məsuliyyətini özünə qaytarmağa dəvət edirəm sizi. Yanvarın 14-ünü, prezidentin Şuşaya səfər etdiyi günü, böyük qayıdış günü hesab edirəm, şəxsən, mən. Bizim də özünə qayıdış günümüz olmalıdır. Bəs siz necə düşünürsünüz? Olmalıdır. Salamat qalın.